Bugün akşam saatlerinde Quba Xaçmaz yolunun Quba rayonunun Barda kəndi ərazisindən keçən hissəsində ağır yol nəqliyyat hadisəsi baş verib. Fuad İbrahimovun idarə etdiyi Lada Priora markalı nəqliyyat vasitəsi yoldan çıxaraq ağaca çırpılıb. Nəticədə avtomobildə olan 2 nəfər ölüb, 3 nəfər ağır yaralanıb. Sərnişinlər Arif İmamquliyev ve Elmar Məmmədov Quba rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsində dünyalarını dəyişiblər. Xəsarətləri ağır olduğundan həkimlərin səylərinə baxmayaraq onları xilas etmək mümkün olmayıb. Sürücü Fərhad İbrahimov və digər sərnişinlərin vəziyyəti isə orta ağır qiymətləndirilir. Onların müalicəsi davam etdirilir. İlkin ehtimala görə qəzaya yüksək sürət səbəb olub. Faktla bağlı araşdırma aparılır. Cəfər Talıb, APA TV, Quba.